5 ay önce hapsolunan Şaurma bir şəbəkəsinin şəriki Aqil Babayevin həyat yoldaşı Nigar Babayevə və bacısı Mətanət Babayevə kanalımıza müraciət edərək bildiriblər ki, Aqil Babayev günahsız yerə həbs olunub, ona qarşı heç bir dəlil və sübutu olmayan cinayət işi açılıb və istintaq düzgün aparılmır. Təfərrüatlar video reportajda. 8 iyun 2021-ci il tarixində baş vermiş cinayət hadisəsi ilə bağlı bizi narahat edən bəzi məqamları işıqlandırmaq istəyirik. Təşəkkür edirik sizə bu şəraiti bizə yaratdığınız üçün. Hadisədən, cinayət hadisəsinə 7 ay keçməsinə baxmayaraq, hələ də hadisə araşdırılmır, obyektiv aparılmır. Bizə qarşı qərəzli bir mövqe tutulur istintaq tərəfindən. Cinayətkar quldur dəstəri də azadlıqdadır. Aqil Babayevdən oğurlanan pullarla maşınlar, evlər alırlar. Bunu hansı pullarla edirlər? Bunlar istintaq bunları araşdırmır. Vəkillərimiz müəyyən vacib vəsadətlər təqdim ediblər baş prokurorluğa. Onların arasında hətta Aqil Babayevin 150 min manat məbləğində öldürülməsi faktı da dəlillərlə, sübutlarla vəkillər tərəfindən təqdim olunub. Həmçinin 26 avqust tarixinə təyin olmuş texniki ekspertiziya isə üstündən 5 ay keçməsinə baxmayaraq evə heç bir baxış, heç bir ekspert gəlib baxış keçirməyib. İstintaq cinayətkar dəstənin tərəfindədir. Bizə qarşı qərəzli bir mövqe tutur və şikayətimizə baxılmır. Bir Azərbaycan vətəndaşı bağda soğunçuluğa, şiddətə məruz qalır. Evdə, şəhər evində həyat yoldaşı və körpəsi quldur dəstənin təcavüzünə uğruyur, belə deyə oğurluq edilir evdən. Lakin dövlət orqanları və qanun bu haqsız mənzərə qarşısında hələ də susur. Biz kimə şikayət etməliyik? Biz bir Azərbaycan vətəndaşı olaraq dərdimizi, problemimizi kimə şikayət etməliyik? Bu şəxs şikayət edir mənim həyat yoldaşım, başına gələnləri anlatır. Lakin əksinə özü məntəqəyə çağırılıb, dələduzluq maddəsi ilə həbs olunur. Heç bir sübut əsas olunmadan. Mən cənab baş prokuror Kamran Əliyevdən çox xahiş edirəm ki, cənab prokuror, vəkillərimiz bir sıra vacib vəsadətlər veriblər. Onların təmin olunması ilə bağlı göstəriş verəsiniz. Həmçinin bu quldur dəstənin üzvləri əlbəttə ki, bu cinayət hadisəsini törədən günü informasiyanı göydən, hər hansı bir yerdən almayıblar. Onlar bir-biri ilə telefon vasitəsilə danışıqlar aparıblar. Onların anten danışıqlarını vəkillərimiz bugünkü gündə istintaqdan tələb edir. Lakin istintaq bunu gizlədir. Bizə vermək istəmir bu informasiyanı. Vəkillərimiz məhkəməyə müraciət ediblər. Məhkəmə 2 dəfə təxirə düşüb. Niyə görə? Bu qərəzli mövqe nədəndir? Niyə bu cinayətkarları himayə edirlər? Niyə bu cinayətkarların etdiyi cinayətin üstünü ört-bastır etmək istəyirlər? Bizə qaranlıq qalan bax belə bir məqamlar vardır. İbtidai istintaqda evdən pul oğurlayan şəxslər pul və qızıl zinət əşyaları oğurladıqlarını etiraf ediblər. Lakin bununla bağlı heç bir tədbir görülmür. Onlar cinayət məsuliyyətinə cəlb olunmurlar. İstintaq tərəfindən 9 milyon faktı ümumiyyətlə araşdırılmır. Aqil Babayevin şiddətə məruz qalması, qanunsuz şəkildə azadlığının məhrum edilməsi faktı ümumiyyətlə araşdırılmır istintaq tərəfindən bugünkü gündə. Hər hansı bir dövlət orqanına gedirsən, ərizə təqdim edirsən vəzifəli bir şəxsə, həmin şəxs ərizəni götürür, oxuyur və orada insan təəccüblə baxır ki, burada bəli, cinayət faktı var, bu necə olur belə? Bəli, bu necə olur belə? Bizə də bu sual maraqlıdır. Necə olur bu belə? Bütün dövlət orqanları bu haqsızlıq qarşısında susur. Nəyə görə? Bizim şikayətimizə baxılmır. Mən cənab nazir Vilayət Eyvazovdan xahiş edirəm ki, bəlkə də aşağı distansiyada olan Daxili İşlər Nazirliyinin əməkdaşları cənab nazirə məsələnin əsl məğzini, öz qanunsuz hərəkətlərini ört-basdır etmək üçün müəyyən nüansları demirlər, məsələni başqa istiqamətə yönləndirirlər. Heç olmasa ailə üzvlərimizdən birinin qəbulunu barədə cənab nazir göstəriş versin. Biz həqiqətləri məruzə edək. Aqil Babayevi onsuz da əsassız, dəlilsiz dələduzluq maddəsi ilə həbs ediblər. Yəqin ki, uzada-uzada onlar bunda sübut və əsas tapa bilmirlər. Ona görə də məsələ uzanır. Bizə də bu qaranlıq qalıb bu. Evə daxil olan oğrular karıbqa əllərində deməli, alətlərlə gəldiklərini söylüyüblər istintaqda. Lakin əslində məqsədləri evdən pulları oğurlamaq idi və bununla bağlı bizim vəkillərimiz vəsadətlər təqdim ediblər texniki ekspertiziya ilə bağlı. Lakin 5 ay keçməsinə baxmayaraq təmin olunmayıb,
heç bir ekspert evə baxış keçirməyib. Cənab Prezident dövlət məmurlarını vəzifələrinə Azərbaycan vətəndaşlarının problemlərini həll etmək üçün təyin edib. Onlara əksinə problem yaratmaq üçün deyil. Ona görə də mən səlahiyyətli dövlət orqanlarından çox xahiş edirəm ki, bu məsələ ilə bağlı obyektiv qərar vermələrini, həmçinin Cənab Prezident İlham Əliyevdən və xanımı Mehriban Əliyevadan çox xahiş edirəm, bu məsələ ilə bağlı bizə kömək edəsiniz. Qanunvericilikdə qadağan olunmayan bütün vasitələrlə Aqil Babayevin azadlığı uğrunda sonuna qədər mübarizə aparacağıq. Aqil Babayevin qanunsuz həbsi birbaşa maddi maraqlar çərçivəsində şəxsi sifarişlə yerinə yetirilmişdir. Bunu tək biz yox, bir çox insanlar bunu da bizimlə həm şərikdilər, bu söhbətlərdə, bu verilişlərdə də öz fikirlərini bildiriblər. Bu səbəbdən də Aqil Babayevin ailə üzvləri biz olaraq onun pozulmuş hüquq və azadlığı müdafiəsi uğrunda canımızla, qanımızla müdafiə etməyə hazırıq. Bizə qarşı olan haqsızlıq qardaşımın günü-gündən səhhətində də problemlər yaratmağa başlayıb. Qardaşım özü hipertonik xəstəsidir. Biz onunla danışanda, telefon əlaqələri saxlayanda bizim burada olan məsələlərimizdən agahdır və orada çox həyəcan keçirdir. Səhhətində problemlər yaranmağa başlayıb. Həmçinin də qarşı tərəfdən bizə qarşı təzyiqlər çoxdur. Təzyiqlər dayanmadan artır. Biz sosial şəbəkələrdə çıxışlar edirik. Bizdən sonra qarşı tərəf sosial şəbəkələrin rəhbərlərini susdurmağa cəhd edirlər. Sonra bizə qarşı bizim əlimizdə yetərincə faktlar, sübutlar olduğu qədər biz çıxışlarımızda bunu dəfələrlə deyirik. Bizim əlimizdə sübutlarımız çoxdur. Həmçinin də bizə təzyiq göstərdilər. Bizə getdiyimiz kanallarda bizdən təqzib videoları istəməyə çalışırlar. Sonra bu yaxınlarda bizi məhkəmə veriblər qarşı tərəf. Bu məsələdə gəlib bu günə də çıxdıq, bu yerə də çıxdıq, bizi məhkəmədə verdilər. Bizi qardaşımızın haqlı mübarizəsindən çəkindirmək üçün müxtəlif bəhanələr, məhkəmələr cəlb etmək və zaman qazanmaq istəyirlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.